Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Değerli dinleyiciler, peygamberler özlerinden sonra miras olarak dinar ve dirhem, yani pul, kızı, var, dövlət koymazlar. Onların mirası, peygamberlerin mirası elmdir. Onlar özlerinden sonra Allah'ın dinini, bu elmi bizlere koyublar öğrenmeye. Ona göre de deyilir ki, kim bu elmden bir pay götürübse özüne, yani bu elmi öğrenibse, ona büyük bir nimet ət olmuştur. Burada peygamberlerin elmi dedikdə, miras olarak koydukları elm dedikdə, dünyavi elmler yox, değerli dinleyiciler, dini elmler qəst olunur. Lakin İslam dini heç vaxt dünyavi elmleri öğrenmeyin əleyhinə deyil. Əksinə, dəstəkləyir ki, insan savadlı, müsəlman savadlı və bilikli olmalı. Biz baxsaq ümmətin alimlərinə, onlar Allah'ın dinini öğrenmeyle, Allah'a ibadet etmekle yanaşı dünyavi elmleri de olur. Lakin bugünkü dünyavi alimlere biz baxsaq, onlar dünyada ne kadar çok bilirlerse, o kadar da ateist olup Allahsızlaşırlar. Lakin biz qədim alimlere baxsaq, şərq alimlerine baxsaq, biz görürük ki, onlar Allah'a ibadet etmeyle, Rəblərini tanımaqla beraber dünyavi elmleri de öğrenirler. Ona göre de Allah'ın peygamberlerinin koydukları var, dövlət, vəzifə deyil, miras olarak koydukları bu elmdir. Ve elmin fəziləti barəsində değerli dinleyici, çoxlu sayda ayetler var Allah'ın kitabında. Ve biz Peygamber sallallahu aleyhi ve sellem'in sünnəsinə baxsaq, burada ondan da çox hədislərin, yəni elm öyrənmək barədə hədislərin olduğuna görərik. Ve yeter ki bizim tələbələr bu barədə çoxlu sayılı dərslər keçirlər. İsteyenler girib o dərsləri dinləyə bilərsiniz. Lakin mən bir hədisi söyləmək istəyirəm ki, Allah'ın Resulü sallallahu aleyhi ve sellem heç bir şeyin artması üçün Allah'a dua etməyib elmdən başqa. Allah Resulü sallallahu aleyhi ve sellemin varının, dövlətin artması üçün dua eləməyib. Vəzifəsinin çoxalması üçün dua etməyib. Övladlarının, uşaqlarının, arvadlarının sayının çoxalması üçün Allah'a dua etməyib. Lakin elmin artması üçün dua edin. Rabbi zidni elmen. Ya Rabbi, benim elmim artır. Ona göre de bu ona delildir ki, elm öğrenmek, yani İslami elmleri öğrenmek ne kadar değerli, ne kadar yüksektir. Ve sonra Allah Subhanahu ve Teala buyurur ki, Allah şahittir ki, ondan başka ibadete layık hak ilah, məbud yoxdur. Melekler de ve həmçinin de elm ehli de buna ne edirlər? Şahidliyi edirlər. Allahu Ekber.